Salam əziz izləyicilər. Bugünkü kombimiz Baykandır. Baykan kombisi bilənlər bilir. Problemimiz plataydı. Platanı təmir elədik, qoyduq yerinə. Hal-hazırda birazdan işə salıb ev yəsinə təhvil verəcəyik. Platadan əvvəl problem turbində idi. Onu dəyişdik. Sonra fan motorun prosestatında problemi idi. Onu da dəyişdik. Fan motorun prosestatı gördüyünüz kimi ərimişdi. Qazın qarelkasında tam dəyişilərək yenisini qoyduq. Turbinin görücüsüdür. Onu da dəyişdik. Demək olar işimiz bitmək üzrədir.